Avstraliyada koronavirus qurbanlarının sayı 6 nəfərə yüksəlib. Bu barədə Yeni Cənubi Ueyl səhiyyə idarəsi məlumat yayıb. Bildirilib ki, xəstəliyin son qurbanı 86 yaşlı bir kişidir. Dünən axşam Sidney xəstəxanasına dünyasını dəyişib. Bu Yeni Cənubi Ueyl əyalətində qeydə alınan koronavirusun səbəb olduğu 5-ci ölümdür. Avstraliyanın baş tibb mütəxəssisi Brenda Murphy Avstraliyada yolxan koronavirus qurbanlarının sayının 454-ə yüksəldiyini söyləyib. Qeyd edək ki, Avstraliyan baş naziri Scott Morrison bunun koronavirusun yayılma riskini artırdığını söyləyərək Avstraliyanı ialarının ölkəni tərk etmələrini qadağan edib. Banqladeş hakimiyyəti ölkədə yeni növ koronavirusdan ilk ölüm halının olduğunu bildirib. Bu barədə Banqladeş Epidemiologiya Xəstəliklərə Nəzarət və Araşdırma İnstitutunun direktoru Sabrina Flora məlumat verib. O qeyd edib ki, mərhum qadın xaricdən yeni qayıdan bir kişi ilə əlaqə qurduqdan sonra yoluxub. Həmçinin o COVID-19-la yanaşı, mərhum 70 yaşlı qadının ürək problemləri, yüksək təzyiq, böyrək xəstəlikləri və diabet xəstəliyinin olduğunu əlavə edib. Flora Banqladeşdə 14 nəfərin yeni növ koronavirus yan yoluxduğunu söyləyib. Xatırladaq ki, dünyanın 150-dən artıq ölkəsində bu xəstəliyə 179 minindən çox insan yoluxmuş, əksəriyyəti sağalmış, 7.4 mindən çox insan isə dünyasını dəyişmişdir. Amerika basketbol liqası komandalarından Brooklyn Nets-də oynayan Kevin Durant yeni növ koronavirusa yoluxub. Bu barədə basketbolçu jurnalistlərə açıqlamasında deyib. Açıqlamaya görə Durant özünü yaxşı hiss etdiyini, xəstəliyin əlamətlərinin görünmədiyinə, ancaq COVID-19 test nəticəsinin müsbət olduğunu bildirib. Qeyd olunur ki, ümumilikdə Brooklyn Nets komandası 4 oyunçusunun koronavirusa tutulduğu məlum oldu. Türkiyədə koronavirus haqqında qəssən yalan məlumat yayan 24 nəfər tutulub. Qalan 100 xəbər verir ki, bu barədə Türkiyə Səhiyyə Naziri Fahrettin Koça məlumat yayıb. Nazirin bildirdiyinə görə bu vəziyyətdə virus barədə yanlış və təxribat xarakterli mesajlar göndərən 137 nəfər müəyyənləşdirilib. Onlardan 24 nəfəri tutulub. Həmçinin nazir qeyd edib ki, saxta məlumat yayan digər şübhəli şəxslərin axtarışı davam edir. Gecədəki sosial şəbəkələrdə daha sonra bir sıra Türkiyə kütləvi informasiya vasitələri Səhiyyə Nazirliyinin göyəgizli dairəsi haqqında COVID-19-un yayılması təhlükəsi ilə əlaqədar bütün müəssisə və təşkilatların bağlanmasına dair məlumatlar yayımlanmışdır. Hazırda Türkiyədə 98 koronavirus infeksiyası qeydə alınıb, bir nəfər ölüb. Amerika Birləşmiş Ştatlarında koronavirusun geniş yayılmasından təşvishə düşən insanlar marketlərə axın edillər. Qalanyus.com saytı xəbər verir ki, Amerikalıların marketlərə hücumu sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Qəzədəki son məlumata görə Amerika Birləşmiş Ştatlarında 6524 nəfər koronavirusa yol onlardan 116-sı dünyasını dəyişib. Son 12 saat ərzində isə 113 nəfərdə virusa yoluxma faktı qeydə alınıb, 7 nəfər öldü. Hindistanın ordu sıralarında koronavirusa ilk yoluxma faktı qeydə alınıb. Ölkənin şimalındakı Leh şəhərində 34 yaşlı hərbiçi virusa yoluxub. Qeyd olunur ki, virus hərbiçiyə məzuniyyət vaxtı İran'dan gəlmiş atasından keçib. Həmin hərbiçi və onun ailə üzvləri karantinə alınıb. Bu günədək Hindistanda 148 nəfər koronavirusa yoluxub, 3 nəfər vəfat edib. Fransa ordusu ağır koronavirus xəstələrini cənubdakı Toulon şəhərindəki hərbi xəstə naya daşınmağa başlayıb. Fransa ordusu xəstəxanalardakı yükü azaltmaq üçün reanimasiyadakı xəstələri təxliyə etməyə başlayıb. Ölkənin cənubundakı Toulon şəhərindəki xəstəxanadakı xəstələr Airbus hərbi təyyarəsinə köçürülüb. Xəstələrin hərbi xəstəxanalara yönəldildiyi bildirildi. İndoneziyanın Surakarta şəhərində yüzlərlə yarasa məhf edilib. Yarasalar şəhər rəhbərliyinin tələbi ilə bazarlardan müsadirə edildi. Koronavirusun yayılmasının əsas mənbəyi hesab olunan yarasalar qəfəslərə toplanaraq yuxuya verildikdən sonra yandırılıb. Xatırladaq, ötən ilin dekabrında içində Bildilmiş koronavirus pandemiyası bu gün 167 ölkəyə yayılıb. Virusa yolxanların sayı 200 min nəfərə, ölənlərin sayı 8 min nəfərə. Çatıb. İranda il axır çarşənbədə ölənlərin sayı 3 nəfərə, yaralıların sayı isə 1101 nəfərə çatıb. İran təcili yardım qurumunun sözçüsü Mürşəbə Halidi il axır çarşənbə qeyd etmələri zamanı bu günə qədər həyatını itirən və yaralanan insanlar haqqında açıqlama verib. Halidi çıxışında 3 nəfərin öldüyünü, 1101 nəfərin yaralandığını, yaralılardan 166-sının bədən üzvlərindən hər hansınısa itirmək təhlükəsi oldu olduğunu, yaralananların 416 nəfərinə isə gözlərini itirmə riski olduğunu qeyd edib. Hal-hazırda həmçinin dünən gecə verdiyi açıqlamada 2 adamın öldüyünü və 320 adamın yaralandığını açıqlamışdı. Qeyd edək ki, ötən il İranın İləxır Çərşənbə şənliklərində 4 nəfər ölmüş və 1962 nəfər yaralanmış. Cristiano Ronaldo evdə karantində görüntülənib. Juventus komandasının futbolçusu Cristiano Ronaldo komanda yoldaşı Daniel Rugani koronavirus testinin cavabları müsbət çıxdıqdan sonra özünü Portuqaliyadakı evində karantində saxlayır. Juventusun 35 yaşlı Softpočsunun evində günəşləndiyi şəkillər yayılıb. Qeyd edək ki, Ronaldo keçən həftə İtaliyaya dönməyəcəyini bildirmişdi. Amerika Birləşmiş Ştatlarının Las Vegas şəhərində bütün kazinolar 1 ay müddətinə bağlanıb. Bu qərarı Nevada ştatının guvernatoru Steve Sisolog verib. O bildirib ki, koronavirus epidemiyasının yayılması ilə əlaqədar bütün əyləncə mərkəzləri bağlanır. Restoran və kafelər yalnız çatdırılma xidmətləri göstərəcək. Las Vegas şəhərində bütün kazinoların fəaliyyəti sonuncu dəfə 1963-cü ildə prezident John Kennedy-nin dəfn mərasimi ilə əlaqədar dayandırılmışdı. Kazinolar Los Vegas'ın əsas gəlir mənbəyi hesab olunur. Qeyd edək ki, koronavirus Amerika Birləşmiş Ştatlarının 50 ştatının hər birində qeydə alınıb. Ümumilikdə ölkədə 6522 nəfər virusa yolxub. Bunlardan 111-i 24 saat ərzində qeydə alınıb. 116 nəfər virusun qurbanı. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova dünyada koronavirusun yayılması ilə əlaqədar olaraq ruslardan vəziyyətə görə məsuliyyət götürməmələrini xahiş edib. Mən Rusiya baş naziri Mikhail Mishustinın 14 mart tarixli bəyanatına birbaşa istinad gətirmək istərdim. Vətəndaşlarımızdan səyahətləri minimuma endirmələrini xahiş edirik, o deyib. Təbii ki, çox yaxşı başa düşürəm ki, səfərlər üçün pul artıq ödənilmiş biletlər alınmışdır, ancaq vəziyyətə görə məsuliyyətli olmalısın və dəyişdiyini anlayaraq demək olar ki, hər 30 dəqiqədən bir ölkənin uçuşları ləğv etdiyi barədə məlumat alırıq. O, əlavə. Rusiyada koronavirus təhlükəsi ilə əlaqədar məktəblərdə 3 həftəlik tətil elan olunub. Bunu ölkənin təhsil naziri Sergey Kravtsov bildirib. Nazir deyib ki, məktəblər martın 23-dən başlayaraq aprelin 12-sinədək bağlı qalacaq. Bu müddət ərzində distans təhsilin təşkil olunması planlaşdırılır. Qeyd edək ki, Rusiyada bu günədək 114 nəfər koronavirusa yolxu. Avstraliyaların xariciyə getməsi qadağan edilib. Avstraliyanın baş naziri Skot Morrison, Kamberrad Avstraliya səhiyyə başçısı Brendon Murphy ilə keçirdiyi mətbuat konfransında COVID-19 yayılmasına qarşı görülən yeni tədbirlər barədə açıqlama verib. Avstraliyaların xarici ölkələrə səyahət etmələrini qadağan etdiyini izah edən baş nazir Morrison Avstraliya Koronavirus səhhət qadağanını bütün dünya üçün 4 səviyyəsinə artırırıq. Smart Traveler qaydalarına görə 4-cü səviyyə sağlamlığınız və təhlükəsizliyiniz yüksək riskdədir. Buraya getməməlisiniz. Avstraliya tarixində ilk dəfə idi. Xaricə getməyin. Bu təlimat çox aydındır deyə qeyd edib. Görülən tədbirlərin yaşlı qocalar evlərinə baş çəkməklə məhdudlaşdırıldığını vurğulayan Morrison əl tutmamağı və qucaqlaşmamağı tövsiyə edir. Amerika Birləşmiş Ştatlarında yeni növ koronavirus epidemiyasından sonra silas satışında sürətli artım müşahidə edilib. Silas oraqılığının qarşısının alınması kamp Ya son prezidenti Kris Brown silah satışının artması ilə ortaya çıxa biləcək təhlükələrə işarə edib. Kris Brown bildirib ki, çaxnaşma ilə silah alış-verişindən ölüm hallarında fəcəəvi artım ola bilər. Silah sahiblərinin 40% silahlarını evdə açılmamış şəraitdə saxlayır. Bu vəziyyət isə qəza ölümlərinə səbəb olur. Əfqanistan şimalındakı Belh əyalətində Taliban yaraqlılarının hərbi karavana silahlı hücumu nəticəsində 2 nəfər ölüb. Bel il şurasının sədri Muhamməd Afzal Hazit mətbuata verdiyi açıqlamada silahların Bel-Cüzcan magistralındakı hərbi karavana hücum etdiyini söyləyib. Hücumda bir mülki şəxsin və bir hərbiçinin öldüyünü bildirən hadisə hücumun ardından davam edən qarşıdurmada Talibanın da ağır itki verdiyini söyləyib. Pələlək Talibandan heç bir açıqlama verilməyib. Ukrayna prezidenti Vladimir Zelenski Rada tərəfindən dünyada qəbul edilən koronavirusun yayılması fonunda tətbiq olunana karantin qaydalarının pozulmasına görə cəzmələrin tətbiq edilməsini və cinayət məsuliyyətinin gücləndirilməsini təklif edən qanunu imzalayıb. Məlumatlara görə Ukrayna Nazirlər Kabineti martın 12-sindən aprelinin 3-ünə də ölkənin bütün təhsil müəssisələrində karantin tətbiq edib və ictimai tədbirlərə qadağa qoyub. Səhiyyə Nazirliyinin son məlumatına görə Ukraynada COVID-19-a 7 yoluxma faktı təsdiqlənib. Ukraynada yeni növ koronavirus nəticəsində ilk ölüm martın 13-də qeydə alınıb. Karantin qaydalarının pozulmasına görə cərmələr və cinayət məsuliyyəti haqqında qanun prezidentin imzası ilə parlamentə qaytarıldı. Ukraynanın Verkhovna Rada-sının saytında qeyd edildi.